Photoshop. Bildiğimiz Photoshop'a öyle dedim sana bugün. Hem şey istiyordun, sen de istiyordun, ben de istiyordum tabir etmeye. Bu da vesile olsun. Bugünden başlayalım. Bura bizim... buranın bir sənəti təsəvvürlə. Gedirsən, məsəl üçün, kağıt alan yerlər nə deyirlər? Kağıt alan, quş qazalı, qələm quş qaldığın yerlər. Xırdavat, hələ. Bayağı eləb gedirsən xırdavat dükanına. Deyirsən ki, məsəl üçün, sana sual verir ki, sən nə tür bir şey istəyirsən? Rəsim... kağıdımı istəyirsən, bildiyimiz məktəb kağıdımı istəyirsən, dəftərimi istəyirsən, yəni nə istəyirsənsə ona deyirsən, o da sağ verir də elə. Photoshop-a gəlir, deyir ki, Photoshop, qardaşım, mən səndən bax bu ölçüdə bir kağız yeri istəyirəm, bir yer istəyirəm. Mənə verə bilərsənmi? Gəlirik, create, yəni yaratmaq, gəldik. Və bizə belə bir şey verir, kvadrat.
ölçüsünü isteyelim. Bizim esas yerimiz. Burada sen kağıdın kimi düşünürsen bunu. Biz yazıcılığımızı bunun içerisinde tökeceğiz. Yani sen her şeyi bunun içerisinde, bu dört kavramın içerisinde alacaksın. Kenarda gördüğün buradaki şeyler, karşı karşıya şekiller tool'larınızı. Tool İngiliz dilinde alet edevat demekti. Yani bu alet edevatlar istifade ederek yazıcılığının üzerine yazıcılık katacağız. Yukarıdan aşağı başlayacağım. Bu bizim bildiğimiz. Aslında ben bunu çok istifade etmem çünkü bu hazır sabiyeden bir tool'du. Bak, mouse eline götürdüm. Mouse götürdüm. Tabra. Asıl tut. Öbür gitti. Seçtik. Seçtikten sonra ben buna bir efekt katmak istiyorum. Bunu neyini eləyəm? Bu şekilden çıxartmalıyım, ayrı bir şekil eləməliyim. Çünkü üzerine oynamalar eləyəcəm. Heyl etməliyəm ki, bu oynamalar diğer kuruşkadır, işte qələmdə onlara təsir etməsin. Gəlirəm bura. Yəni cıtırılı j. Oh. Gördün? Misal gətirəm. Bunu bağlayanda görsən kitab qaldı. Yəni bunlara çox diqqət eləmə. Bunlar pürüzlərdir. Daha detaylı, çox incə işləmələrlə işləmək istəyirsən, onları ileri səviyyədə zaten ödün eləyəcək. Bizə görə deyirsən ki, incə detaylar alamıyorsan. Hə, gəlirəm yenə Photoshop'a. Biraz uzaqlaşdırım. Görüş alanımı alım. Photoshop'a yenə gəlirəm. Basıram ışığa. Bastım. Şuradan oynayıram. Hələ görsən, kruşqalardadır oynayır. Onları birazdan önləyəcəm. Qızları üçün oğlan seçəndə kürəkən, yeznə deyirlər. Oğlan seçəndə əsas meyyar nədir? Pul, sərvət, ictimai mövqe. Budur da əsas meyyar budur. Niyə görə? Çünki ailə haqqında təsəvvür yanlışdır. Niyə gəlin seçəndə bəziləri, hətta deyərdim bir çoxları deyir, adlı sanlı ailədən olsun? Bu adamlar ailənin nə hesab edir ki, belə seçimlər edirlər? Bunlar üçün ailə özü göstərmək vasitəsidir.
Ailə haqda təsəvvür budur ki, ailə mənim cəmiyyətdə özümü göstərib, cəmaata naz eləməyimin vasitəsidir. Maşın kimidir, əşya da, maşınla necə bahalı maşınla ki, bu da deyim, məsələn, filan kəsin qızı mənim yanımda olarsa, mən fəxirlə keçə bilərəm, cəmaat da deyə bilərəm ki, bəxtəvər filan. Bu, ailəyə yanaşmanın nəticəsi seçimə təsir qoyur. Ya deyir ki, məsələn, mən bununla evlənərəmsə, bu bizə yaraşan ailədən deyil. Cəmaat görər, nə deyər, deyər, bu bunun tayıdır. Deməli, bunun ailəyə münasibətini cəmaatın necə, nə söz danışması müəyyən eləyir.